Media 5 dekabr 2023-cü ilə olan 3 proqnozunu təqdim edir. Qoç. Başlanmış işləri yekunlaşdırmaq üçün daha çox münasib olan neytral gündür. Bugün hətta ən enerjili və yorulmaz adamlar da hərəkətdən daha çox düşməyə meyillidirlər. Odur ki, bugün möhtəşəm qələbələr gözləməyə dəyməz. Buğa. Sabit emosional, fon komfortlu, ünsiyyəti təmin edir. Qarşılıqlı anlaşma olmasa da, münaqişələr də olmayacaq. Romantik görüşlərə böyümə ümidlər bəsləməyə dəyməz. Lakin müxtəlif dostluq tədbirləri, birlikdə teatra getməkdən tutmuş təbiət qoynuna atılmaq və aktiv istirahətə qədər çox yaxşı keçəcək. Əkizlər. Həddindən artıq ziddiyyətli gündür. Gücünüzü düzgün hesablamaq çətin olacaq. Gözlənilməz təsadüf, hadisələrin, ağlasığmaz şəkildə inkişafı planlarda köklü dəyişikliklərə vadar edəcək. Yersiz inadkarlıq göstərməyin, güzəştə getməyə hazır olun. Xərçəng. Sizin üçün uğursuz və çətin gündür. Qurduğunuz planlar həyata keçməyəcək. Çətin və birmənalı olmayan vəziyyətə uyğunlaşmalı, ətrafdakıların dolaşıq qarşılıqlı münasibətlərdən baş çıxarmalı olacaqsınız. Bugün işiniz çox olacaq. Özü də onların hamısı çətin işlərdir və günün yorucu olacağı təəccüblü deyil. Dincəlməyə vaxt tapın. Gücünüzü bərpa etmək üçün işlərdən ayrılmalısınız. Şir. Ünsiyyət üçün əlverişli gün deyil. Hətta köhnə mütəffiqlər, bir-birlərinə yaxın insanlar arasında da münaqişələr yarana bilər. Maliyyə və mülk məsələlərini həll etmək məsləhət deyil. Belə danışıqların ciddi mübahisələrə, davamlı münaqişələrə səbəb olması ehtimalı var. Qız. Günün maraqlı keçəcək. Yaradıcılıq potensialınız yüksək olduğundan nə özünüz bekar oturacaq, nə də başqalarının vaxtlarını boş keçirməsinə imkan verəcəksiniz. Yeni tanışlıqlar, xoş görüşlər mümkündür. Gün kübar məclisləri ziyarət etmək üçün əlverişlidir. Mağazaları gəzmək olar. Amma yalnız özünüzün nəsə almalısınız. Çünki hədiyə seçmək üçün münasib gün deyil. Bundan başqa, imicinizlə bağlı eksperimentlər, çətin kosmetik prosedurlar məsləhət deyil. Tərəzi. Uğurlar və qələbələr vəd edən gözəl gündür. Yaradıcılıq potensialını çox yüksəkdir. Ona görə də bədxanlarınız və rəqibləriniz maneçilik törətməyə çalışsalar belə, istənilən məqsədinizə çata biləcəksiniz. Maraqlı görüşlər, məhsullar, iş danışıqları mümkündür. İstənilən romantik münasibətə başlamaq üçün münasib gündür. Onların hansı istiqamətdə inkişaf edəcəyi isə sizdən asılıdır. Gün iri bazarlıqlar üçün əlverişlidir. Əqrəb. Çox maraqlı məsələnin həlli ilə məşğul olacaqsınız. Əgər onun öhdəsindən layiqincə gəlsəniz, maraqlı təkliflər və karyera yüksəlişi özünü çox gözlətməyəcək. Yeni partnyorların axtarışı əməkdaşlığa başlamaq üçün pis gün deyil. Bugün insanlarla dil tapmaq, onları öz tərəfinizə çəkmək asan olacaq. Maliyyə mənzərəsi əlverişlidir. İnvestisiyalar və alış-veriş üçün pis gün deyil. Xüsusilə günün ikinci yarısında sevgicə bəxtiniz gətirəcək. Bu vaxt bəzi əqrəblər romantik görüşə yollanacaq. Bəziləri isə sevdikləri şəxslə münasibətlərdə yeni məqamlar aça biləcəklər. Oxatam. Gün kifayət qədər sakit keçəcək. Heç nə planlarınızı həyata keçirilməsinə mane olmur və bu sevindirməyə bilməz. Çətin vəzifələrə, inimidiyasız layihələrə girişmək olmaz. Siz köməkçi mütəffiq və həmfikirləri asanlıqla tapacaqsınız. Həddindən artıq fiziki yük məsuliyyət deyil. İdmanla məşğul olmağı və təxirə salmağı ya da təcrübəli məşqinin nəzarəti altında məşğul olmaq lazımdır. Yaxınlarınızla ünsiyyət, münaqişələrin həlli, uzun sürən mübahisələrə son qoyulmaq üçün əlverişli gündür. Oğlan. Çox uğurlu və istənilən başlanğıc üçün münasib gündür. Bugün istənilən işin öhdəsindən gəlməyə, rəqiblərinizi üstələməyə və yeni səviyyə yüksəlməyə qadirsiniz. Həm özünüzün, həm də başqalarının ideyalarının həyata keçirilməsi üçün əlverişli gündür. Bugün həm yaxşı rəhbər, həm də nöqsansız icraçı ola bilərsiniz.
bunu yalnız istəmək lazımdır. Həyat potensialınız yüksək olacaq. Bu günə istənilən əyləncə planlaşdıra bilərsiniz. Əhval ruhiyyəniz o qədər yüksəkdir ki, hər şey zövqünüz olacaq. Dolça. Bu gün ümidlərinizi doğrultmayacaq. Çox darıxdırıcı və sönük gündür. Yeni işlər, yeni təsərrüfatlar arzulasanız da, təəssüf ki, ulduzlar bunu təklif etməyə hazır deyillər. Bunun əvəzində xeyli yeksənə iş, qaranlıq, bədhal adamlar görüşlər, işdəki atmosferi yaxşılaşdırmaq üçün əbəs şeylər olacaq. Şəxsi həyatda isə işlər bir qədər yaxşıdır. Ən azı bu sahədə səyləriniz hədər olmayacaq. Yaxınlarınız sizə anlayışla yanaşacaq. Sevdiyiniz şəxs diqqətdə xəsislik etməyəcək. Günün ikinci yarısına təyin olunan romantik görüşlər pis keçməyəcək. Balıqlar. Günün ritminə uyğunlaşmaq, enerjinizi dinç maceraya yönəltmək çətin olacaq. Nəsə faydalı və vacib işlə məşğul olmaq istəsəniz də, bunun məhz hansı iş olduğunu müəyyənləşdirə bilməyəcəksiniz. Üstəlik, ideyalarınız dəstək qazanmayacaq. İdeyalarınızın həyata keçirilməsində nə qədər çox israr etsəniz, bir o qədər tez bir zamanda tək olacaqsınız. Gün idmanla məşğul olmaq və aktiv istirahət üçün əlverişlidir. Səfərlər planlaşdırmaq olar, hətta sükan arxasında olsanız da yol sizi yormayacaq.